Azərbaycanın Türkmənistandakı səfirliyi tərəfindən Aşqabaddakı diplomatik şəhərciyin ərazisində ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan ağac əkmə aksiyası keçirilib. Aksiya çərçivəsində 100 palıd ağacı əkilib. Azərbaycanın Türkmənistandakı səfiri Həsən Zeynalov bildirib ki, Heydər Əliyevin əziz xatirəsi Azərbaycanda olduğu kimi Türkmənistanda da daim hörmətlə anılır. Heydər Əliyev ili ilə bağlı həm Azərbaycanda, həm də Azərbaycandan kənarda müxtəlif kütləvi tədbirlər keçirilir. Bu tədbirlər əsasən Heydər Əliyevin xüsusi diqqət yetirdiyi mədəniyyət, incəsənət, təhsil, idman və ətraf mühitlə bağlıdır. Səfir palıd ağacının uzun ömürlülük və güc-qüvvət rəmzi sayıldığını qeyd edərək, əkilən palıd ağaclarının əsrlərə söykənən sarsılmaz Azərbaycan-Türkmən qardaşlığının və dostluğunun rəmzinə çevriləcəyinə əminliyini ifadə edib. Ağac əkmə aksiyasından sonra qonaqlar səfirliyin binasına dəvət edilib. Onlar Heydər Əliyevin xidmətləri haqqında Azərbaycan və Türkmən xalqlarının əlaqələrinin keçmişi, bugünü və gələcəyi haqqında səmimi söhbət ediblər. Qonaqlar Aşqabad kimi isti iqlimə malik şəhərdə Heydər Əliyevin adı ilə bağlı ağac əkmə aksiyasının ictimaiyyət tərəfindən olduqca rəğbətlə qarşılandığını bildiriblər.